Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsində baxın belə bir məhəlləsi və evə gələn yol belə bir asfalt olan iki otağlı həyət evin təqdim edirəm. Dəyərli izləyicilər, ərazidə qazı, suyu, işığı var. Kanalizasiyası mərkəzi kanalizasiya sistemidir. Evdə təmirə aid yekunlaşma işləri gedir. Həyətinin sahəsi isə baxın belədir. İndi Masazır qəsəbəsi Qundaş bazarından 200-300 metr məsahədə 569 nömrəli marshrut xəttinin yaxınlığındadır. Gördüyünüz kimi yeri döşəməsi betondur. Bu hissə istipel olacaq. Evə daxil olduqda sağda yerləşir belə bir böyük mətbəxi. Mətbəxi istəsə də yəni, qapı da qoyulmağı olar. Ev sahibi qoydurmuyor ki, mətbəx böyük olsun. Sənəd bələdiyyə sənədidir. Burada yerləşirin hamam otağı. Çox yaxşı yerdə yerləşir. Qapıya qədər asfaltlı və hündür bir ərazidir. Bu yataq otaqlarından birincisi döşəməsi polluq poldur, üzərinə laminat vurulacaq. Aboy, qapı və laminatçı qalır. Bura isə kombi xətti çəkilib. Kommunallar daimi idi. Sənəd bəliyi, sənədində otaqları geniş iki otağlı, 32.000-ə həyət edir. Qiymətlə razılışma olarsa yırub maraqlana, bir azınız təşəkkürlər.